Salam dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadədir. Biz onunla ölkədəki sosial və siyasi durumdan danışacağıq. Xoş gəlmişsiniz İqbal bəy. Xoş gəldik. Əvvəlcə Tarif Şurasının qərarına, son qərarına münasibətinizi bilmək istəyirəm. Bahalaşma qərarı gözlənilən idi mi? Əgər ölkənin milli valyutası bu qədər dəyərdən düşürsə və büdcədə bu qədər kəsirlər yaranırsa, qlobal iqtisadi mənzərədə Azərbaycanın xeyrinə deyilsə, yəni neftin qiyməti istənilən səviyyədə və yaxud Azərbaycan hökumətinin alışdığı səviyyədə deyilsə, təbii ki, bu Tarif Şurasının enerji daşıyıcılarının qiymətlərində artım edəcəyi gözlənilən idi. Amma həqiqətə uyğundurmu və yaxud da reallıqla eyni səslənirmi, bunu təhlil etməyə çalışıq. Əsaslandırmalar, hökumətin əsaslandırmaları nə dərəcədə məntiqidir? Aha, buyurun. İqtisad nöqtəyi nəzərdən işin qiymətinin qaldırılması çox təzadlı və düzgün olmayan qərar idi. Çünki işığın 1 kilovatı təxminən Azərbaycan hökumətinə bugün beynəlxalq standartlara uyğun olaraq 2,5 qəpiyə başa gəlir. 2 qəpik yarıma başa gəlir. Bunu 250 kilovatda 7 qəpiyə, 250 kilovatdan yuxarı isə 11 qəpiyə satmaq maya dəyərindən bir neçə dəfə artıq qiymətə satıb əhalinin hesabına büdcə doldurmağa xidmət edən addım. Bu doğru deyil. İddia edə bilər Azərbaycan hökumətinin bəzi nümayəndələri və yaxud da bu sahənin mütəxəssisləri ki, işığın qiyməti kifayət qədər yüksək əldə olunur 1 kilovatı. Yanlışdır. Xatırladıram ki, 1 kilovat enerjini almaq üçün dünya standartlarında 180 qram mazut yandırılır. Azərbaycanda isə bunu şişirdilmiş rəqəmlərdən əvvəlcə 400-ə qaldırmışlar, indi bir qədər aşağı düşüb. Əgər nəzərə alsaq ki, enerji daşıyıcılarının əldə olunması üçün, konkret işığın əldə olunması üçün kifayət qədər dövlət investisiya qoyub və bu investisiya sahəsində də Azərbaycan həm texnologiyanı yeniləyib, həm də itkilərin qarşısını almağa hesablanmış addımlar atıb, demək, bugün 1 kilovat enerjinin 2,5 qəpikdən yuxarı qiyməti yoxdur. Ona görə də hökumət bu siyasətindən əslində xalqın cibinə girir. İkinci, qazın qiymətinin qaldırılması. Əvvəla, Azərbaycanın istehlak miqdarı 7 milyard kubmetri yaxın qazdır il ərzində. Onun 3,5 milyard kubmetri BP tərəfindən Azərbaycan hökumətinə əvəzsiz şəkildə verilir bu müqaviləyə əsasən. Bu deməkdir ki, Azərbaycan hökuməti bundan sonraki xərclərdə nə qədər nəzər alsa da 3,5 milyard kubmetr qazdan söhbət gedir və o da 3,5 milyard kubmetri cəmi 7 milyardlıq istehlakda 3,5 milyard kubmetr qazın maya dəyəri nə qədər yüksək olsa belə onu kompensasiya edə bilər. Baxmayaraq ki, qazın bir hissəsində xaricdən almış olsalar belə. Lakin hökumət bunu artırmaqla 300 milyona yaxın büdcəyə və saytın daxil olacağını gözləyir. Çox yanlış rəqəmdir. Əslində, hökumət büdcədə itirəcək bu qiymətlərin qaldırması ilə. Düşünürlər ki, qiymətlər artdıqca istehlak edənlərin ödənişləri artacaq və bu ödənişlər hesabına da büdcə vəsait əldə edəcək. Sadə bir rəqəm deyib. Təbii ki, əhalinin istehlak etdiyi qazın və işığın miqdarı bugün büdcədə hüquqi şəxslərin, yəni müəssisələrin və digərlərinin istehlak etdiyi qazın və işığın miqdarına az qala bərabərdir. Yəni, daha çox fayda verən hissə qeyri-əhali sektorudur istehlak edən işığı və qazı. 8 hektar torpaq sahəsində parnik becərən, yəni istixanaları saxlayan bir adamın həftəlik qazancı 30 minə yaxındır, 30 min manata yaxındır. 4 həftəni nəzərə alsaq, ay ərzində 120 min manata yaxın qazanc əldə edir bir istilikxana, bir ay ərzində. Onun 90 minlə yaxını qaza ödənilir. Qazanc əldə eləmir, yəni itkisi olur. Üzr istəyirəm, mən hesabı deyirəm, itkini deyəcəm. 90 min manat oradan təxminən qaz pulu ödəyir, 10 min manat isə onun digər xərclərinə hesablanır. 20 min manat bir istilikxanadan xeyir götürürlər ay ərzində. Əgər indiki istehlak olunan qazın miqdarı ilə 20 qəpikdən, artıq 10 qəpikdən deyil, 20 qəpikdən ödəmiş olsa, təxminən 2 dəfədən artıq qaza pul verməli olacaq istehlak etdiyi qaza görə və təbii ki, o parnik işləməyəcək. Bu deməkdir ki, dövlət qazanmayacaq, əksinə itirəcək.
Bəzən deyirlər ki, əhalinin az təminatlı hissəsinə güzəştlər tətbiq olunub və onlar yandırdıqları istehlak etdiyi işığın və qazın miqdarına görə tarifləri köhnə qiymətlə ödəyəcəklər. Zaten də onlar, tutaq ki, 250 kilovatdan artıq və yaxud da 1500 kub metr qazdan artıq qaz istehlak etmirdilər. Hətta məntiq etibarilə qəbul etsək ki, doğru deyirlər, amma aldadıcı faktdır bu. Niyə? Çünki insanlar təkcə işıq yandıraraq və yaxud da qazdan istifadə edərək yaşamırlar. Onlar çörək alırlar, onlar gündəlik tələbat mallarını istehlak edirlər və o istehlakın da miqdarında pul ödəyirlər. Bəs çörəyi nə ilə bişirirlər? Demək, çörəyin qiymətində qaldırılacaq, digər ərzaq məhsullarının da qiyməti qalxacaq və nəticə etibarilə əhalinin əsas kasıb hissəsinə bundan böyük zərər dəymiş olacaq. Amma Azərbaycanın xüsusən kənd rayonlarında qaz istehlakçıları 1500 kub metrdən artıq qaz istehlak edirlər. Niyə? Çünki onların ev qızdırıcıları nə istilik sistemləri iləndir, nə odun sistemləri iləndir, məhz qaz sistemləri idi və o qaz sisteminə uyğun olaraq da onlar kartları ilə pul ödəyirdilər və evlərini qızdırırdılar. İndi artıq 20 qəpikdən sonra onların böyük əksəriyyəti ya qənaət rejiminə keçəcək, ya da ümumiyyətlə birinci borçdan sonra istifadə eləməyəcək. Və beləliklə, hökumət buradan gözlənilən 300 milyon vəsaiti əldə etməyəcək. İqtisadiyyata böyük zərbə dəyəcək, qiymətlər qalxacaq. Özəl sektorun orta xüsusilə, orta sahibkarlıq sektoruna ciddi zərər dəyəcək və ölkədə məhsulların qiyməti qalxacaq. Ona görə də tarif şurasının bu qiyməti nə əhali nöqteyi nəzərindən, nə dövlətin büdcəsi nöqteyi nəzərindən heç bir rentabel deyil və bu qərarı kimlər qəbul edibsə və ya kimlər əsaslandırıbsa, hansı iqtisadçılar əsaslandırıbsa, bunların heç biri doğru deyil və o rəqəmlərlə Azərbaycan dövləti də, xalqı da, əhalisi də itirəcək. Əksər deputatlar və ekspertlər bildirirlər ki, bu əhalinin 70%-nə təsir etməyəcək, güzəranına heç bir təsir olmayacaq. Siz necə hesab edirsiniz? Əhalinin neçə faizi bu qiymət artımından zərər çəkəcək? Əhalinin hamısı zərər çəkəcək. Mən bayaq qeyd etdim. Biz evimizdə divanda və ya kreslo oturaraq işıq yandırıb yaşamırıq. Biz evimizdə oturanda işıq yanmaqla yanaşı, qarşımıza yeməyə çörək də qoyuruq. O çörəyi bişirən adamın elektrik enerjisinin və qazının qiyməti qalxıbsa, demək, çörəyin qiymətinin qalxması mütləqdir. Demək, mən buradan itirəcəm. İkincisi, Azərbaycanda elə mükəmməl istilik təchiz etmə sistemləri və yaxud Azərbaycanın regionlarında elə bir sistem varmı ki, onlar 1500 kub metr qaz istehlak etməklə evlərini qızdıra bilsinlər? Yox. Onların hamısı itirəcək bunda. Kim bu rəqəmləri deyirsə, yenə deyirəm, populizmdən o tərəfə deyir. Mən müqayisələrə çox rast gəldim. Avropada bu qiymətədir, Türkiyədə bu qiymətədir. Təbii ki, bu populist yanaşmalardır. Əvvəla, istehlak edilən məhsulun qiyməti qalxırsa, hökmən əmək haqqının nə dərəcədə qalxdığını və yaxud da əmək haqqlarının, qazancların miqdarının eyniləşdirilməsi prinsip aparılmalıdır. Avropada və yaxud Türkiyədə əhalinin ən kasıb təbəqəsinin aldığı pensiya təqayüdlə və yaxud da maaşın, Azərbaycandakı maaş və təqayüdlərin miqdarı heç ölçüyə gəlməz dərəcədə müqayisə etmək olmaz. Onlar tamam fərqli-fərqli rəqəmlərdir və ona görə də orada bunu müqayisə etmək uğurlu deyil. Mən hətta deputatlardan birinin Azərbaycan Dövlət Televiziyasında belə bir müqayisəsinə də rast gəldim. Bilirsiniz ki, bu günlərdə Ermənistanda qaz 35% aşağı salınmışdı. Deyirdi ki, Ermənistanda qazın 35% qiymətinin aşağı salınması siyasi qərardır. Azərbaycanda qazın 1500 kub metrdən yuxarı istehlakçıya tariflərinin qaldırılması iqtisadi qərardır. Yəni, bu dərəcədə müdrik yanaşmalar vardır, nə qərar. Əksər ekspertlər bildirirlər. Gözlənti də budur ki, əhalinin sosial durumu daha da pisləşəcək. Və ümumi bir əhali arasında belə ifadəyə də rast gəlinir ki, prezidentin bundan xəbəri yoxdur, yəni xalqın ağır durumundan. Siz necə düşünürsünüz, dövlət başçısı İlham Əliyevin xalqın acınacaqlı vəziyyətdə olmasından xəbəri varmı? Mən əvvəla bunu qeyri-profesional hesab edirəm bu cür yanaşmaları. Necə ola bilər ki, prezidentin xəbəri yoxdur? Sadəcə, prezidentlik belə bir institutdur. İqtisadçılar, ekspertlər, nazirlər və s. hər hansı bir addım atanda, öz sahələrinə uyğun olaraq addım atanda onu əsaslandırıb gətirib qoyurlar prezidentin qarşısına ki, bəs
əsaslandırmalar onu göstərir ki, əhalinin 62-72% bundan zərər çəkməyəcək, büdcəmiz 300 milyon burdan xeyir götürəcək, biz burdan qazan. Əsaslandırmaları yanlış olaraq təqdim ediblər, təbii xəbəri var. Amma əsaslandırmaları ola bilsin, doğru dürüst etməyiblər və yaxud da doğru dürüst ediblərsə, ümumi rəhbərliyin və yaxud da prezidentin də iştirakı ilə birgə qəbul olunmuş qərardır. Mən bu barədə bir söz deyə bilmərəm, amma xəbəri yoxdur, anlayışını qəbul eləmirəm. Necə xəbəri yoxdur? Var təbii ki. Əksər ekspertlər bildirirlər ki, müxalifətin də bu duruma, mövcud vəziyyətə reaksiyası adekvat deyil. Məsələn, əksər siyasi partiyalar heç bağlaşmadan bağlı bəyanat belə verməyiblər. Ümid partiyası bəyanat veribmi? İlk bəyanat vermişik bu barədə, mövqeyimizi ifadə etmişik və bugün də mövqeyimi ifadə edirəm. Mən sədr kimi partiyanın sözçüsüyəm və partiyanın rəsmi mövqeyinin ifadəçisiyəm. İlk də sizə deyil mövqeyimi ifadə edirəm, bundan əvvəl də digər kütləvi informasiya vasitələrinə mövqeyimi ifadə etmişəm. Bu bizim rəsmi mövqeyimizdir. Həm də partiyanın rəsmi rəis heyətinin bundan bağlı bəyanat olub ilk qiymət artma günü. Amma müxalifətin reaksiyası adekvat deyil anlayışı biraz fərqli qəbul olunmalıdır. Azərbaycan cəmiyyətinin böyük bir əksəriyyəti hesab edir ki, müxalifət nəsə bir fövqəladə bir gücə malik olan və illər uzun xüsusi bir yerdə yetişdirilmiş və məhz bu situasiyalar üçün yetişdirilmiş bir qüvvədir və bu situasiyalarda hökmən Ələddinin seyirli çubuğu kimi ortaya çıxmalıdır və hər şeyi həll etməlidir. Müxalifət xalq bir hissəsidir və xalqdan dəstək alaraq prosesləri apara bilir. Əgər xalqdan dəstək ala bilmirsə, xalq buna adekvat reaksiya vermirsə, müxalifətin işi söz deməkdir, bəyanat verməkdir və xalqa marifləndirici iş aparmaqdır. Nə qədər bacarırıq, o qədər marifləndirici iş aparırıq. Gerisi həm də xalqın bizim proseslərdə bizə nə dərəcədə dəstək verməsi və nə dərəcədə bu proseslərin içərisində yer alması ilə bağlıdır. Yoxsa valla bizim əlimizdə bir imkan olsa özümüz eləyək, bunu heç xalqa əziyyətə salmazdır ki, bu problemlər çoxdan həll edilir. Xalq niyə proseslərə qoşulmur? Xalqın da, bunun da obyektiv, subyektiv səbəblər var. Hər bizə əsaslana bilərlər ki, uzun illərin nəticəsizlik sindromu, uzun müddətli münasibətlərdə gərginlik, ictimai-siyasi vəziyyətdə bəzən repressiv, bəzən sərt davranmalar, hakimiyyətin fərqli fikir, fərqli düşüncə adamlarına agresiv yanaşmaları nəticə etibarilə xalqı proseslərdən kənarlaşdırır. Bunu 100 dənə səbəb saymaq olar. Müxalifətin özünün bacarıqsızlığını da deyən olar, tutaq ki, iqtidar nümayəndələri də bunu tez-tez deyir. Hər nə desəniz deyin, amma nəticədə bu proseslərin içərisində dəstək verə bilən, söz deyə bilən və prosesləri yönləndirən xalqdır, qruplar deyil. Biz marifləndirici sözümüzü, mövqeyimizi və bu proseslərdəki yanaşmalarımızı hər zaman ortaya qoymuşuq. Bu pis qərardır, yaxşı deyil, bunun nəticələri də bu olacaq. Kimi mövqelərimiz hər zaman ifadə olunub və artıq gerisi biraz da bizim üzərimizə müxalifətin yaxasını kənara çəkmirəm ki, bizdik, heç nə yoxdur, yox. Biz biraz təşkil etmə funksiyasını yerinə yetirməliyik. Bu məsələdə təbii ki, axsayan tərəflərimiz var, ya zəlzələdən, ya vərvələdən ki, təşkil etmə işi bizdə biraz zəifdir. Belə görüntü var ki, müxalifətdən xalqın ümidləri ölüb. Ümid partiyası durumu dəyişmək üçün, xalqın inamını özünə qaytarmaq üçün nəsə bir plan düşünürmü? Bəzən bilirsiniz, gedirlər yaxşı futbolçu alırlar 3-5 nəfər, yətirirlər və deyirlər ki, filan komanda yaxşı yer tutacaq, yaxşı oyunu oynayacaq və s. Heç kim qəbul etmək istəmir ki, bunun bir bazası olmalıdır və bu baza bir neçə illər hazırlanmalıdır, məktəb keçməlidir. Ağır dönəm yaşamışıq Azərbaycan vətəndaşları və siyasi institutları olaraq. Həm regionda baş verən geopolitik hadisələr bəzən siyasəti yıpradıb, siyasi institutları yıpradıb, bəzən fərdlərin məsuliyyətsizliyi və yaxud da yerində olmaması ümidsizlik və nəticəsizlik sindromu yaradıb və o məktəblərin hamısı çöküb. Bugün Ümid Partiyası olaraq biz yeni bir baza, yeni bir məktəb hazırlayırıq. Uzun illərdir bunun üzərində işləyirik. 3-4 ildir artıq bu sistemin üzərində işləyirik. Yəqin ki, bundan məlumatlı olan dostlar var, siyasət aləmində olanlar da, filanlar da. Siyasət təkcə söz demək deyil, bir elmdir. Elmi bazanın bir nəticə verməsi üçün, elmi
göstəricilərin də bir nəticə verməsi üçün biraz zamana ehtiyacı var. Biraz zamana ehtiyacımız var. Ümid Partiyası olaraq bunun üzərində işləyirik. Artıq populizmlə, təkcə sözlə, mən yaxşı danışıram, yaxşı natiqəm və ya yaxşı görkəmim var və s. bununla siyasət aparmaq mümkün deyil. Siyasət ciddi bir elmə və elmi bazaya söykənməlidir. Onun üzərində işləyirik. Bu yaxınlarda bir keçmiş müxalifətçi, hərəkatda olan bir nəfər bir sual eləmişdi. Deyir ki, müxalifət xalqı bir nöqtədən digər nöqtəyə aparmalıdır. İllərdir mübarizə eləyən, illərdir mübarizə aparan müxalifət liderləri cavab versinlər ki, biz A-dan çıxmışıq və Z nöqtəsinə gedirik. İndi yolun harasındayıq? Biz neçə addım irəli getmişik? Biz yol yaralamışıqmı? Bəlkə geriləmişik? Sizcə vəziyyət necədir? Hər kəsin A nöqtəsi və varmaq istədiyi B nöqtəsi fərqli-fərqlidir. Mən bilmirəm, o şəxsin A-sı haradan başlayıb, B-si harada qutarır və o hara getmək istəyir. Azərbaycanda bugün fərqli yerlərə getmək istəyən qüvvələr var. Biz Azərbaycana təkcə öz pəncərəmizdən baxmırıq. Azərbaycana hər kəsin pəncərəsindən baxmağa çalışırıq. Çünki bizim pəncərədən mənzərə bir başqa cür görünə bilər, amma bir başqa müxalifətçinin baxdığı pəncərədən və yaxud da sadə vətəndaşın baxdığı pəncərədən də Azərbaycan başqa cür baxa bilər. Biz o pəncərədən gördüklərimizi inkar eləyə bilmərik. Çünki haradan baxsaq Azərbaycan görünür. Kimin pəncərəsindən baxsan Azərbaycan görünür. Biz xeyli məsafə qət etmişik. Azərbaycanın düşündüyümüz, Azərbaycanın varmaq istədiyi yolda. Mən düşünürəm ki, Amerika cəmiyyəti, Avropa cəmiyyəti və yaxud da oturuşmuş demokratik ənənələrə malik olan dövlətlər niyə uğur qazanıblar, niyə dünyada bugün ən azı vətəndaşları üçün güvənli bir sistem yarada biliblər, istər sosial güvənliyi, istər milli təhlükəsizlik güvənliyi və s. hər bir şeydə. Ona görə ki, bir dövlətin şablonunu cıza biliblər, bir dövlətin şablonunu yarada biliblər. Təəssüf ki, bugün Azərbaycan dövlətinin şablonu cızılmayıb. Bugün şablonumuz yoxdur. Biz o şablonla böyük hissə insanları apara bilmirik. Biri bunun adına kütlə deyir, biri seçici deyir, biri vətəndaş deyir, fərqi yoxdur. Amma toplum olaraq böyük əksəriyyət o şablonun içərisində irəliləyir. Və şablonu pozmaq istəyənlərə qarşı toplum özü məsafəsi uzanır. Çünki şablon elə bir yerdir ki, o artıq məsafədə, o məsafənin içərisindən hamı rahatca gedir. Amma o şablonun əyləndə, qırağa əyləndə toplumun özünün məsafəsi uzanır, toplum əziyyət çəkir. Toplum onu tərbiyə eləyir, artıq o şablona qaytarır. Bu şablonumuz yoxdur və təəssüf ki, iqtidarın şablonu yoxdur bu bir yana. Azərbaycan müxalifətinin də böyük əksəriyyətinin elmi cəhətdən dövləti hansı şablonla idarə edə biləcəyi bəlli deyil. Məsələn, hamıdan danışdırsan, pafosuna hamı deyəcək, biz demokratik cəmiyyət quracaq. Amma heç kim demir ki, biz demokratik insan yetişdirəcəyik. Çünki demokratik cəmiyyət demokratik insan olmadan mümkün deyil. O demokratik cəmiyyətin banisi də, yaradıcısı da, orada yaşayan da, onun xammalı da insandır. İnsan gərək əvvəlcə özü demokratik ola, düşüncə və baxışlarında ki, o demokratik cəmiyyət yarada bilər. Yoxsa demokratik cəmiyyət yaradıb, orada demokratik insan tərbiyə eləmirlər. O, bəzən xaosla dağılır, çıxır, gedir. Biz çalışırıq ki, bu şablonu quraq və bizim başladığımız o şablonun içərisində A-dan B-yə qədər varış nöqtəmizdə xeyli yol məsafə qəd etmişik. Gəlmək istəyir həmin şəxs, o hörmətli şəxs, gəlsin onu da o şablonun bir tərəfində tanış eləyək və istərsə, bəyənərsə, gedər. Tamam. Hazırda Ümid Partiyasında bir müxalifət partiyası olaraq durum necədir? Bəzi iddialar, ehtimallar var ki, parlament seçkilərindən sonra yaranmış maliyyə çətinliyi ucubatından gərginlik var partiyada. Gedənlər olacaqmı? Harada gərginlik var? Partiyanın daxilində gərginlik olduğu barədə ehtimallar, fikirlər var yəni. Mənim idarə etdiyim Ümid Partiyasında elə bir şey yoxdur. Kimsə kənarda bir ümid idarə edirsə, kimsə bir kənarda bir ümid partiyası varsa, kimsə belə bir düşünürsə, bu başqa məsələ. Ona o sualı ünvanlayın. Bizim partiyada ümumiyyətlə maliyyə ilə idarə olunmur partiya. Partiya düşüncə, baxış və siyasi iddialarla idarə olunur. Siyasi iddiamız nə qədərdir, hara gedirik, bununla idarə olunur. Hansısa bir texniki işçiyə maaş verilirsə və yaxud da kimisə xeyrində, kimisə şərində, kimisə yardım edilirsə, eyvallah, lap yaxşı, olmayanda da olmayacaq.
Bu siyasi iddia gerçəkləşdirən bir strukturdur. Bura sosial fonda deyil ki, kimisə burada gərginlik olsun, ay nə bilim müraciətlədi onun sosial fonddan vəsait ayrılmadı. Bunlar zaman-zaman mətbuatda... Maliyyəsiz bir partiyanın inkişaf eləməsi, fəaliyyət göstərməsi mümkündür mü? Allaha şükür ki, bizim hələ yerimiz, yurdumuz, imkanlarımız və cəmiyyətdə sözümüzü demək imkanlarımız məhdud deyil və bunu da ən azı hiss eləyənlər, görənlər və partiyanın strukturlarında olanlar kifayət qədər gözəl bilir. Mən mətbuatda bu cür iddiaların səslənməsini təbii hesab edirəm. Yəni, və təbii hesab etməklə yanaşı, həm də insanların arzusuna, təxəyyülünə, romantikasına hörmət edirəm. Bugünlərdə oxuyuram, saytlardan bir neçəsi yazıb ki, Ümid Partiyasını Eldar Həsənov alıb. Aha, elə mən o sualı da verəcəkdim. Valla, biz maşın satmırıq ki, partiyadır. Partiyanı necə almaq olar? Partiyanın rayon təşkilatları, partiyanın mərkəz aparatı, Ali Məclisi, Rəyasət Heyəti, partiyanın strukturları var, necə yəni kimsə alıb? Ümid Partiyası sıradan da bir partiya deyil Azərbaycanda ki, seçkilər ola, kimsə deyə ki, sən filan yerə namizəd ol. Ən azı mətbuatın gözü qarşısında iki dəfə prezident seçkilərində iştirak etmişik. Nəhəng qurultayı keçirib, 600 nəfərlik partiyanın qurultayı keçirilib. O qurultayda mətbuat iştirak edib, oradan reportaj yazıb və o adamlar səs verərək öz namizədlərini irəli sürüblər. Partiyanın deputatlığa namizədi, onun Ali Məclisi tərəfindən aylarla müzakirə olunub, kim hansı dairədən verəcək, bu mətbuatın gözü qarşısında olub da. Hansı, necə ola bilər ki, sabah ola bilər ki, Röyə Rəfiyevanı Ümid Partiyasının qurultayı prezidentliyə namizəd təsdiq eləsin. Yeri gəlmişkən, növbəti prezident seçkisinə bağlı müzakirələr olub mu partiyada? Yox, partiyanın qurultayı olmadan o mümkün deyil. O qurultayda olacaq. Onu ancaq yeganə orqandı qurultay ki, prezidentliyə namizədir əli sürə bilər. İqbal Ağazadə istəsə belə, partiyadından prezidentliyə namizəd ola bilməz. O cümlədən partiyanın heç bir üzvü, heç bir struktur da qurultayın səlahiyyətlərini mənimsəyə bilməz. 5 ildən bir partiyanın qurultayı keçirilir. Son qurultayımız 2013-cü ildə, avqust ayında keçirilir. Sağ olsun, hökumətimiz bizə yer vermədi. Bizə açıq havada keçirdik və bunun müxbirlər, kütləvi informasiya vasitələri iştirakçı oldular, televiziya kanalları çəkdi. Elə Kanal 13 də onunla böyük bir reportaj hazırlamışdı bizim qurultayla bağlı. İndi növbəti qurultayımız 2018-ci ildədir, nizamnamə ilə. Və artıq rayonlarda konferanslar keçirməyə başlamışıq. 24-dündən start veriləcək, dekabr ayının 24-dündən. Dəvət edirəm, dekabr ayının 24-dündə partiyanın Ali Məclisinin sesiyasıdır. Orada da məsələlər müzakirə olunacaq qurultay üçün ki, artıq rayon şöbələri özlərin növbəti konferanslarının nizamnamənin tələblərinə uyğun olaraq keçirsinlər. Yəni, o qədər partiya və siyasi institutu o qədər kiçildiblər ki cəmiyyətdə, o qədər ki struktursuz, tək-tək adamlar, fərdi qaydada mübarizə aparıb, partiya adından mübarizə aparıb, belə bilirlər ki, partiya ilə belə də bir əşkədir, buradan götürdün, ora qoydun. Partiya insandır və bu insanlar səs verirlər, bu səs vermənin nəticəsində olur. Partiya sabah gələr, qurultayları öyə Rəfiyevanı dəstəkləyər. Deyir, mən onun prezidentliyə namizəd verirəm. Çoxluq da səs verir. Mən nə edə bilərəm ki? Çoxluq səs verəndən sonra. Amma partiyanın öz üzvlərindən kənar hansısa bir üzvü, hansısa bir şəxsi, hansısa bir siyasi xətti müdafiə etmək üçün nəinki müzakirəsi, heç ağlında belə bir şey yoxdur. Kim əgər Ümid Partiyasından namizəd olmaq istəyirsə, buyursun gəlsin birinci Ümid Partiyasının üzvü olsun. Çünki bu partiyanın namizədidir. Ekstremal bir vəziyyət yarana bilər. Hə, partiya ümumi maraqlar, Azərbaycan maraqları naminə, müxalifətin birləşmiş namizədi olar, onunla bağlı müraciət olunar. Biz artıq iştirak etmərik demək, prezident seçkilərində, kimsə dəstəkləmək barədə qərar çıxararsa bu ayrı bir şeydir. O da ümum müxalifət kontekstində ola bilər. Amma daha fərdi, kimisə partiyadan kənar, kimisə namizədliyi müdafiə eləmək, bunlar hamısı boş, absurd şeylər. Aşıq yaradıcılığı. Aha, yeri gəlmişkən, əksər ekspertlər həm də bildirirlər ki, hakim partiya olan YAP da daxil olmaqla bütün partiyaların vitrini seyrəlib.
siyasi vitrində təmsil olunanların əksəriyyəti o qədər də tanınmış və sambalı siyasətçilər deyil. Ümid Partiyası vitrinini düzənləmək üçün hansısa addımlar atacaqmı növbəti 2 ildə məsələn? Sambal və səviyyə məsələsinə gələndə bilirsiniz, bəzən belə hesab edirlər ki, hökmən cəmiyyət onu tanımalıdır, cəmiyyət onu qəbul etməlidir və s. və s. Bizim düşüncəmiz elə deyil Ümid Partiyası. Biz elə düşünmürük ki, hökmən tanınmış adam olmalıdır. Biz düşünürük ki, ağıllı adam olmalıdır və Azərbaycana xeyir verməli adam olmalıdır. Və mən sizə əmin edirəm ki, sıralarımızda kifayət qədər ağıllı və Azərbaycan üçün xeyir verə bilən insanlar var. Bəlkə PR məsələlərini düzgün qurmuruq. Bəlkə təqdim etmə məsələlərində ləngiyirik. Bəlkə cəmiyyətin gözləntiləri o istiqamətdə daha çoxdur. Amma biz də həm də bunu bilərəkdən edirik. Bilirsiniz, bir zamana çatmayana qədər, kadr bazası yetərincə olmayana qədər həm ictimai siyasi vəziyyətin doğurduğu çətinliklər, həm hakimiyyətin yanaşmalarındakı qüsurlar və s. Bəzən bu məsələlərdə bizi biraz tərəddüdlə üzləşdirir. Amma tanış olacaq Azərbaycan cəmiyyəti, bizim bizlə bir yerdə olan insanların intellektual qabiliyyəti və Azərbaycana verə biləcəyi xeyirlərinin çox böyük potensialımız var. Olduqca böyük potensialımız var. Mən son 2 ildə partiyamızda və partiya ətrafında gedən proseslərdən kifayət qədər razıyam. Kifayət qədər. Hətta ən gür vaxtlarımızda belə biz bu qədər işləməmişdik. Amma 2013-də və 2015-də gedənlərin olduğunu da xatırlayıram. Eyvallah, partiya varsa gələn də olacaq, gedən də olacaq. Siz onların gəldiyini xatırlayırsınız mı? Onların gəldiyini xatırlamıram. Lütfən getdiyini də unudur. Tamam. Ekspertlər həm də bildirirlər ki, bu vəziyyətdə, ölkənin böhranlı bir vəziyyətində yenidən dialoq təklifləri gündəmə gəlib. Yəni, hakimiyyətin müxalifətlə dialoq anlaşması. Sizcə, hakimiyyət bu vəziyyətdə müxalifətlə dialoqda maraqlı olacaqmı? Gedəcəkmi? Biz dialoqun tərəfdarıyıq. Amma predmetli dialoq olsun. Bizə deyilsin ki, məsələn, iqtisadi islahatların keçirilməsində təkliflər nədir və biz nə etməliyik, sizdən nə istəyirik? Bu olacaqsa, şu böyük məmnuniyyətlə dialoqda iştirak edəyək. Amma daha Aydın Mirzəzadənin yanaşması kimisi, müxalifət bizə təkliflər vermir, bağışda Aydın müəllim, sən həm hökumətdə oturarsan, həm nazir olacaqsan, təklifdə mən işləyib sənə verəcəm, xeyir olun. Təklif eləyirəmsən, çıx getdi. Sən nə məcbur eləyir orada oturmağa? Oturmuşsan, problemi həll elə. Yox, məndən təklif istəyirsən, mən əvvəlcə siyasi institut kimi qiymətləndirəcəksən, masa arxasına dəvət edəcəksən, bəzi iddialarından geri çəkiləcəksən, bəzi iddialarında fərqli yanaşma sərgiləyəcəksən və deyəcəksən ki, bütün bunun nəticəsi olaraq biz Azərbaycanın problemlərinin həll olunması istiqamətində birgə addım atmalıyıq. Bu başqa bir şey. Yoxsa sən yerində otur, bildiyini de et, həm də işləmə, mənə də de ki, sən təklif ver, vermirəm. Niyə verməliyəm ki? Bəli, anti-böhran proqramı, Ümid Partiyasının təklif etdiyi anti-böhran proqramı gerçəkləşmiş olsaydı, bugün Azərbaycanda bu problem yox idi. Keçən ilin dekabr ayında, düz bir il bundan əvvəl, anti-böhran proqramı təklif etdik. Bir neçə bəndini qeyd edeyim. Məsələn, sosial layihələrlə tikinti layihələrinin tikintinin həyata keçirilməsini biz vermişdik. Və həmin dövrdən sonra başladı. Bunu ilk dəfə 2013-cü il prezident seçkilərində vermişdim mən. Ondan sonra isə anti-böhran proqramında verdik. Bugün həmin proyekt həyata keçirilir, amma yarımçıq, çünki know-how-sun bilmirlər. Bilmirlər, eşidiblər, baxırlar, düzdür, Nazirlər Kabinetdə tanış oldu bizim proqramdan, məktub gəldi Nazirlər Kabinetindən, Milli Məclisdən də rəsmi məktub gəldi ki, biz sizin anti-böhran proqramını almışıq. Və yaxud biz deyirik ki, kənd təsərrüfatı məhsullarının ölkədən ixrac olunmasında 18%-lik güzəşt müəyyən olunsun və hər bir ixracçının 1 manatına 18 qəpik geri qaytarılsın. Həmin vəsaitin yerini də göstərmişdik ki, həmin vəsaiti hardan alıb qaytara bilərsiniz. 3% tətbiq etdilər. 3% ilə kim gedər bu prosesə? Və Azərbaycanda ixrac potensialının artmasına, kənd təsərrüfatı məhsullarında ixrac potensialının artmasına 3%-lik yardım nəyi dəyişir ki, heç nə? O 3% də yeyinti mənbəyidir. Amma biz təklif etdiyimiz proqramda təxminən 180 milyonluq geri dönüş var idi ki, 180 milyon əhali bundan qayıdırdı. O 1 milyard ixrac məhsulunun müqabilində o 180 milyonu da büdcəyə ziyan vurmadan yerini göstərmişdik ki, haradaydı, bax, buradan götürüb bura qoyacaqsınız, ölkədə 1 milyard
dəyərində kənd təsərrüfatı məhsulunun ixrac olunması üçün siz təşviqat aparacaqsınız, təşviq eləyəcəksiniz fermerləri, kənd təsərrüfatı işçilərini ki, onlar demək ölkədən məhsul ixrac eləsinlər və yaxud da dövlət idarə etməsində rentabilliyin təşkil olunması. Dövlət idarə etməsində bugün Azərbaycanda 20 nazirlik var, biz 12 nazirlik təklif etmişdik. 40-a yaxın komitə var. Biz ümumiyyətlə bütün komitələrin istisnasında ləğv olunmasını təklif etmişdik. Onlar Nazirlər Kabineti səviyyəsində, inanın, əmin edirəm siz ki, departament səviyyəsində fəaliyyət göstərmirlər. Amma hamısı komitədə, hamısının büdcəsi var, hamısı işçilər saxlayır və s. dövlət büdcəsi tamamilə dağılır. Bütün bunların hamısına bugün hələ parlamentdə bəzi Yeni Azərbaycan Partiyasının bəzi nümayəndələri bir-birini təkrarlayan strukturlar, o da yox. Tutaq ki, nazirlik də var. Nazirliyin tərkibində olmalı olan 5 dənə də ayrıca qapalı səhmdar cəmiyyət və yaxud da komitə var. Bu nə deməkdir? Bu nə idarəçilik sistemidir? Bu cür olmur. Ona görə də hər bir şeyi demişdik. Hamısını yarımçıq etməklə bir yerlərə varmaq olmaz. Ölkə iqtisadi cəhətdən çox ciddi problemlərlə üzrədir. Qəbul etsələr də etməsələr də. Bu bəyanatımızdan xoşları gəlsə də gəlməsə də. Ən çətin durumu olacaq ki, iqtisadi vəziyyət, iqtisadi ağırlıq, iqtisadi böhran, siyasi böhranla birləşəcək. İqtisadi böhranla siyasi böhran birləşsə, Azərbaycana əl uzadanlar çox olacaq. Problem yeni bir mərhələyə qədəm qoyacaq Azərbaycanda. Buna qətiyyən yol vermək olmaz. Azərbaycanın iqtisadi böhrandan çıxış yollarını bunun üçün də siyasi institutlarla hakimiyyət birgə araşdırmalıdır, birgə çıxış yolları tapmalıdır ki, bu böhranlar birləşməsin. Çünki dostlarımızın bəziləri deyirlər bəzən ki, xaos olsa hakimiyyət narahat olsun, biz niyə narahat olduq? Yox, xaos olsa hakimiyyətdən daha çox millət, xalq, vətən, dövlət problemləri ortaya çıxacaq ki, o da bizi narahat edən ən ciddi amildir və biz bunu heç istəmirik, heç arzu edəmirik. Son olaraq soruşum, hakimiyyətin ümumiyyətlə islahat aparmaq niyyəti varmı? Çünki yol xəritəsi aylarda hazırlanıb başa çatmayıb, ikinci devalvasiyada da 2 ilə yaxın bir müddət keçir. O sualla hakimiyyətə ünvanlanmalıdır. Mənim baxış bucağımla, sizin verilişin təbirincə desəm, görünmür. Yol xəritəsi hazırlamaq 2-3 günlük şeydir. Yol xəritəsi hazırlamaq üçün böyük bir plana və yaxud da işə malik olmaq lazımdır. Problemləri bilmək lazımdır. Düzgün problemləri sadalamaq lazımdır. A-dan Z-yə qədər. İdarə etmədən tutmuş ölkədəki ərzaq təhlükəsizliyindən tutmuş bank sektorunda, maliyyə sektorunda, gömrük sektorunda, vergi sektorunda bütün problemlərin hamısını ardıcıl sıralamaq lazımdır. Və sonra o problemlərdən çıxış yolları nədədir, onu işləmək lazımdır. Bunu da 5-6 mütəxəssis 3 gün içərisində işləyə bilər, çünki hər şey zatən bəllidir. Yəni, burada böyük bir yol xəritəsinə, biz, bilirsinizmi, bir illik, iki illik yol xəritəsi, kimsə Nobel mükafatı almaq istəyirsə, geçsin elmi işlə məşğul olsun. Ölkə kritik vəziyyətdədir və ən qısa yollarla bunu həll etmək və çevik həll etmək lazımdır bu prosesləri. Bunun üçün də çevik düşüncə və çevik yanaşma lazımdır. Amerikada kəşf etməyə ehtiyac yoxdur. Dünyada 6 iqtisadi model var. Tutaq ki, 5 iqtisadi model var, 6-cı da qarışıq hibrid modeldir. 7-cisini kimsə kəşf eləsə, Nobel alar. O da yoxdur. 5-dən 1-dən yararlanıb ölkənin çətin durumdan çıxarmağın yollarını düşünməlisin. Bunun üçün biraz iradə, biraz çeviklik, biraz istək, biraz da bacarıq lazım. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadə idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.